Müğənni Afaq Aslan Antalya'da Dostuxan Əhmədlinski tərəfindən güllələnərək qətlə yetirilən kriminal avtoritet Lotu Quli ləqəbli Nadir Səlifov barədə sosial şəbəkədə paylaşım edib. Telegraf.com xəbər verir ki, Afaq Aslan Instagramda hekayə bölümündə Nadir Səlifovun fotosunu yayıb. O paylaşımına çox insana qardaş və dost oldu, kimlərin əlindən tutdu. Amma həyat onu dost əli ilə zalımcasına vurdu. Allah rəhmət eləsin, bilənlər bilir onun ürəyini, Allah günahlarını bağışlasın, qeydini yazıb. Xatırladaq ki, kriminal avtoritet Nadir Səlifovla müğənni Afaq Aslanın sevgili olduğu iddia edilmişdi.